Heç bir yerdə işləmirəm, heç bir ailə üzvündə işləmir. Dedi ki, mən gedəndən sonra nə istəsən eləyə bilərsən. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Xəqani Məmmədov bildirir ki, rayonun keçmiş icra başçısı prezidentin səfəri zamanı rayonun görünüşünə xələl gəlməməsi səbəbilə daha sonra tikdirəcəyini bildirərək vətəndaşın mağazasını söktürüb. Lakin yeni başçı gəldikdən sonra mağazanın tikilməsinə icazə verməyib. Vətəndaş əlavə edir ki, tək gəlir mənbəyi sadəcə o mağazaydı və hazırda dolanmaqda çətinlik çəkir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir və bu məsələnin diqqətə alınmasını, mağazasının yenidən tikilməsini xahiş edir. Mənim dükkanım var idi asfalt yolun üstündə, biraz var da. Prezidentin gəlməsinə əlaqədar mənim müvəqqəti ümumi görünüşə xələl gəlməsin deyə prezidentin gəlməsi ilə əlaqədar olaraq mənim Mahir Quliyevin zamanında dükkanı söktürdülər ki, prezident gedəndən sonra öz vəsaitimiz hesabına təzdən sənin dükkanını bərpa eləyəcəyik. Lakin Mahir Quliyevin bu korrupsiya ilə əlaqədar olaraq getməsi və yeni icra başçısının gəlməsi mənim işimi ləngitdi. Və bir neçə dəfə bu təzə gələn icra başçısının qəbulunda olmağıma baxmayaraq məni rışxəndlə qarşıladı və son sözü də bu oldu ki, ta mən burada nə qədər mən buradayam, sən o dükkanın üzünü görməyəcəksən. Çünki mənim gəlir mənbəyim, mən ailəni o dükkanın hesabına dolandırıram. Heç bir yerdə işləmirəm, heç bir ailə üzvündə işləmir. Dedi ki, mən gedəndən sonra nə istəsən eləyə bilərsən. Xahiş edirəm, hörmətli prezident, xahiş edirəm ki, bu dükkanın təzdən yerində bərpa olunması üçün mənə köməkli edəsiniz.